Xanım sədər, hörmətli millət vəkilləri, mən 2-ci oxuşun tələblərinə tam uyğun olaraq fikrimi bildirəcəyəm. 24.1-ci maddədə nəzərdə tutulan müddialarla razıyam və mən gələcəkdə ümumiyyətlə bu prinsipin bütün dövlət qulluqçularına şamil edilməsin tərəfdariyam. Açık qeyri-rəsmi məlumatlar bizdə kifayət qədər var ki, kifayət qədər ciddi dövlət orqanlarında Bu, narkotik testdən keçməyən, amma bu ə, xəstəliyin alüdətçisi olan insanlar çalışırlar və kifayət qədər də demək ə, səlahiyyətli mövqelərə sahibdirlər. Və bu da hardalasa bir narkomanın hansısa bir postda olması, ə, bu deməkdir ki, onun ə, yayılmasında xüsusi rol oala biləcək imkana sahib olması deməkdir. Bunu stimullaşdırması deməkdir. Ona görə də bu məsələdə tatal bir dövlət siyasəti hayata keçirilməli ki, biz ən azı dövlət qulluqçuları sferasında, dövlət orqanları sferasında, ə, hüquq mühafizə, gömrük bütün sferalarda bunun qarşısını ala bilək. Burada nəyi təklif edirəm mən? Hörmətli Ziyafət müəllim söylədi. Burada mən ə, indiki narkotik istifadəçilərinin texniki ə, imkanları var ki, ə, məsələn, təyin olunmuş vaxtda bunu aşağıya çıxarmaq mümkün olmasın. Bunu edə bilirlər. Ona görə də burada bir söz birləşməsi əlavə eləmək lazımdır bura. Öncedən xəbərdarlıq etmə etmədən bu demək testin həyata keçirilməsi. Yəni sən təyin eləsən 28 apreldə o da 27 apreldən tədbirini görür. Vəseləm bunu aşkar edə bilmədin və həmen hərbi də dəvlet qulluğunda da başqa qurumlarda da öz fəaliyyətini davam etdirir. Ona görə də burada bu səlahiyyət verilməli idi ki, qəfildən bu yoxlama həyata keçirilsin və aşkar etsə bizim əsas məqsədimiz hansısa bir ə, o ə, uşaqların məcburi ə, dispens dispanserizasiyası prosesində olduğu kimi qrafa doldurmaqla xəstəli cizlətmək ə, ə, məqsədi gütməməli. Yəni yüzlərlə uşağın ilk vaxslarda aşkara çıxarılmadı, dövlət vəsaitlə ayrıldı. Bu böyük bir problem yaşadı. Bizə lazım ki, bunlar koman aşkar olunsun. Aşkar olunsun və bu müalicə olunsun. Bu dövlət qulluğunda yer almasın, hərbi də yer almasın, polisdə yer almasın, başqa qurumlarda yer almasın. Ona görə də bu məsələni mən ciddi şəkildə üzərinə gərilməsi tərəfdariyam və bu cümlənin Bu söz birləşməsinin ora salınması, hesab elirəm ki, daha effektiv qanunun tətbiq olunmasına kömək edə bilər. Diqqətsə görə salınır.